Birinci sualım heç şübhəsiz ki, bu yaxınlarda sizin prezident seçkilərinə qatılmaq niyyətiniz barədədir. Əlbəttə ki, bu çox xoş bir xəbərdir ki, növbəti prezident seçkilərində gələn il İstiqam bərdə iştirak etmək niyyəti var. Amma eyni zamanda bu bir ismarış göndərmiş olur əhaliyə ki, ölkədə baxın, gələn il prezident seçkiləri üçün ölkənin ən vacib postuna rəqabətdə güclü siyasətçilərimizdən biri də iştirak etməyi planlaşdırır. Yəni, doğrudanmı siz belə bir mühiti görürsünüzmü ki, Azərbaycanda gələn il azad, ədalətli seçkilər keçiriləcək, sizin bu seçkilərdə qalib gəlmək imkanınız var? Yəni, bu mühiti görürsünüzmü? Gənc xanım, bu söhbət imkanına görə və maraqlı suala görə təşəkkür edirəm. Doğrusu, biraz təəccüblüdür, çünki mənim 2018-ci ilin prezident seçkilərində iştirak edəcəyim barədə qərar 2014-cü ilin sentyabrın 27-sində Müsavat Partiyasının tarixi 8-ci qurultayında qəbul edilib. Qurultay nümayəndələri yekdilliklə belə bir qərar qəbul etmişdilər və mən də məmnuniyyətlə razılaşmışdım. Və təbii ki, seçkiyə 4 il qalmış bunun bəyan edilməsi biraz bəlkə də müəyyən dairələr üçün gözlənilməz idi, amma partiya belə məsləhət bilib və belə də qərar qəbul olunub. Bu yaxınlarda mən xüsusi olaraq seçkilərdə iştirak edəcəyim haqqında hər hansı bir bəyanat verməmişəm. Amma nədənsə bu məsələ belə təqdim olundu ki, bu yaxınlarda bəlli olub ki, İstiqamətdə namizəd olacaq. Sözün doğrusu mənim etirazım yoxdur, çünki hesab edirəm ki, seçkilərə artıq bir ildən az müddət qalıbdır və bu seçki mövzusunun aktuallaşmasına ciddi ehtiyac var. Çünki hakimiyyətin sistemli fəaliyyət nəticəsində, müstəqillik dönəmində Əliyev rejimi zamanı keçirilən bütün seçkilərin total şəkildə saxtalaşdırılması bir tərəfdən və hakimiyyət tərəfindən seçkinin əhəmiyyətinin sıfıra endirilməsi nəzərə alınarsa, seçki mövzusu gündəmdə deyil. Seçki açıq danışsaq heç vətəndaşlarımız o qədər də maraqlandırmır. Çünki vətəndaşlarımız seçkiyə inanmırlar, bilirlər ki, seçki saxtalaşdırılır, onların verdiyi səslər düzgün sayılmır və ona görə də ölkədə seçki mühiti də yoxdur. Amma elə bu seçki mövzusunun aktuallaşmasının ən faydalı tərəflərindən biri budur ki, bu mövzular gündəmə gəlir. Yəni, artıq siyasi qüvvələrdən bəziləri seçki mövzusunu aktuallaşdırırlar. Məsələn, Müsavat Partiyası seçki islahatları barədə ayrıca bir dəyirmi masa keçirdi. Partiya özünün seçki qanunvericiliyində və seçki praktikasında dəyişdirilməsi zəruri olan, önəmli olan məqamları vurğulayan bir sənəd də müzakirə edib, ictimaiyyətə təqdim edibdir. Və müxtəlif namizədlər də seçkili iştirak edəcəyini bəyan etməyə başladıqca bu mövzu daha da aktuallaşır. İnsanlar yavaş-yavaş 2018-ci ildə seçki olacağını xatırlayırlar və müzakirələr nisbətən genişlənir. Bu çox yaxşı haldır. Ona görə də biz də bu istiqamətdə səylərimizi davam etdirmək niyyətindəyik. Mən rəhbər olduğum Milli Strateji Düşüncə Mərkəzində də seçki mövzusu bütövlükdə və konkret olaraq da 2018-ci ilin prezident seçkiləri mövzusu davamlı şəkildə müzakirə edilir. Yəqin ki, yaxınlarda bəzi ideyalarımızı, bəzi təkliflərimizi də ictimaiyyətə çatdıracaq. O ki, qaldı mənim qalib gəlmək şanslarıma. Mən əminəm ki, normal bir seçki olsa qalib gəlməyə şansım var. Amma bir daha təkrar edirəm ki, bugün önəmli olan namizədlərin kimliyi, onların nə qədər şanslı olması deyil. Önəmli olan seçki mövzusunun aktuallaşması, vətəndaşların seçkiləri yada salması, hakimiyyətin seçki mövzusunda, seçki məsələlərində dəyişiklik edilməsini dərk etməsi və beynəlxalq birliyin də həm bütövlükdə seçki mövzusuna, seçki islahatları mövzusuna, həm də ki 18-ci il seçkilərinə diqqətinin ortalığa gəlməsidir. Bu istiqamətdə çalışırıq. Siz danışdırıcı isə və mən sualları da oxuyuram, yazırlar. Birləşmək vaxtıdır. Sizdə də belə bir inan varmı? Siz də hesab edirsinizmi ki, birləşmək vaxtıdır? Xalqın birləşməsi, ictimaiyyətin birləşməsi və Azərbaycan xalqının bir millət olaraq öz iradəsini ortaya qoyması həddən artıq zəruridir. Və bütün siyasi qüvvələr də xalqın birləşməsinə, xalqın bütövləşməsinə çalışmalıdırlar
Bu barədə bizim müsavat parçası olaraq, Milli Strateji Üçüncə Mərkəzi olaraq mövqeyimiz belədir ki, demokratik düşərgə ilə cəmiyyətin bütünləşməsi baş verməlidir. Siyasi qüvvələr arasında, siyasi təşkilatlar arasında birliyə gəldikdə isə ən azı minimum buna səylər göstərilməlidir və siyasi qüvvələrin funksional əməkdaşlığını təmin etməyə çalışmalıyıq. Yəni, siz belə bugün, bir bugün üçün önəmli olan budur. Yəni siz bugün belə bir səyi göstərirsinizmi? Müsavat Partiyasının Müsavat Partiyasının rəhbərliyi Arif bəy və digər dostlarımız bu istiqamətdə bir çox konkret addımlar atdılar son dönəmlərdə və ictimaiyyətə də addımların əksəriyyəti bəllidir. Biz də Milli Strateji Üçüncə Mərkəzi olaraq demokratik düşərgənin funksional əməkdaşlığının toparlanmasının və cəmiyyətlə bütünləşməsinin tam şəkildə tərəfdarıyıq. İsa bəy, siz bəs namizəd kimi kimləri görürsünüz bu seçkilərdə özünüzdən başqa və kimləri görmək istərdiniz? Mən istəyirəm ki, özünə arxayın olan, ölkədə hakimiyyətin dəyişməsini zəruri sayan və bu hakimiyyət dəyişikliyinin yalnız demokratik yoluna, seçki yoluyla baş verməsini istəyən qüvvələr fəallaşsınlar. Mən istəyirəm ki, özünə inanan siyasi qüvvələr və siyasətçilər namizədliklərini irəli sürsünlər, seçki mövzusunu aktuallaşdırsınlar, öz tərəfdarlarını fəallaşdırsınlar. Önəmli olan budur. Çünki yenə deyirəm, bugün seçki mövzusunun gündəmə gəlməsi, vətəndaşların seçki mövzusuna cəlb edilməsi həddindən artıq vacibdir və nə qədər ciddi namizəd ortaya çıxacaqsa, bu bir o qədər işin xeyrinədir. Elə namizəd də var ki, məsələn, İlqar Məmmədov kimi o iştirak etmək istəyir, belə bir niyyəti var, amma edə bilmir. Sizcə o iştirak etməlidir mi seçkilərdə? Əlbəttə. Yəni, İlqar Məmmədov da haqqında danışdığım, nəzərdə tutduğum siyasətçilərdən biridir və onun iddialı olmasını mən çox yüksək qiymətləndirirəm və istəyərdim ki, mümkün qədər tez o azad edilsin və prezident seçkilərində öz iddialarını azadlıqda ortaya qoya bilsin. Sizcə bəs Avropa Şurası ilə olan bu böhran necə həll olunmalıdır? Burada iki fikir ola bilməz. Azərbaycan Avropa Şurasına zorla daxil edilməyibdir. Azərbaycan dövlətinin istəyi, Azərbaycan xalqının razılığı əsasında biz Avropa Şurasına daxil olmuşuq. Və Azərbaycan da Avropa Şurasının əsas sənədlərini qəbul edibdir. Avropa İnsan Hüquqları Məhkəməsinin yurisdiksiyasını qəbul edibdir. Avropa İnsan Hüquqları Məhkəməsi İlqar Məmmədovun azadlığı barədə qərar qəbul edibsə, bu qərar birmənalı şəkildə yerinə yetirməlidir. Və bu qərar nə qədər tez yerinə yetirilərsə, bir o qədər işin xeyrinə olar. İsa bəy, eyni zamanda belə bir inam da var ki, hər halda əhali arasında ki, növbəti seçkilərdə iqtidar yeni bir Əliyev tərəfindən təmsil olunacaq və bu nümayəndənin Mehriban Əliyeva, birinci vice-prezident, prezident yox, prezidentin həyat yoldaşı Mehriban Əliyevanın olacağı ehtimal edilər. Əgər Mehriban Əliyeva doğrudan da prezidentliyə namizəd olarsa, sizcə necə bir namizəd olacaq? Bu, onların qəbul edəcəyi qərardır. Mən bilirəm ki, hakimiyyət dairələrində ciddi bir təlaş var. Çünki bu dəfə bir namizəd yox, ən azı iki namizəd üzərində müzakirələr gedir. Və hakimiyyət elitasında da etiraf etməsələr də bu məsələdə ciddi parçalanma ortalıqdadır. Bu, onların problemidir. Hər halda hansı namizəd ortaya çıxacaqsa, biz hakim rejimin namizədi kimi də onu qəbul edəcəyik. Onunla yarışacaq, onunla mübarizə aparacaq. Hər halda siz İlqar Məmmədov haqqında artıq bir mövqeyinizi dediniz, düşüncələrinizi dediniz ki, çox ideal həqiqətən də namizədlərdən biridir. Bəs Mehriban Əliyeva haqqında bir namizəd kimi nə düşünürsünüz? Yəni, peşəkardır mı, rəqabətdə davamlıdır mı, güclüdür mü, zəifdir mi? Yəni, bu barədə sizin mövqeyiniz nədir? Mən İlqar Məmmədov haqqında demədim ki, ideal namizəddir. Dedim ki, onun haqqı var və o bir siyasətçi kimi iddiasını ortaya qoysa, mən bunu müsbət qiymətləndirirəm. O ki, qaldı hakim rejimin nümayəndəsinə, mən hesab edirəm ki, bu rejimin əslinə qalsa hakimiyyətini davam etdirməyə iddia etməsinin heç bir hüququ yoxdur, heç bir mənəvi əsası yoxdur. Bu rejim könüllü şəkildə istefa verməli və hakimiyyətdən çəkilməlidir.
Yəni sizin üçün fərqi yoxdur 2018-ci il prezident seçkilərində namizəd iqtidarın namizədi İlham Əliyev olacaq, Mehriban Əliyev olacaq yoxsa başqa bir Əliyev olacaq? Yəni sizin dediyiniz budurmu? Aydın məsələdir ki, hər bir şəxs fərqlidir. Şəxsləri tam eyniləşdirmək olmaz. Hər birinin üstü mənfi cəhətləri ola bilər. Ancaq yenə deyirəm, bu onların problemidir. Məni ilgiləndirmir və mən bu barədə düşüncələrimi də sözün açığı paylaşma fikrində deyiləm. Yenə deyirəm, bu hakimiyyətin iddia ortaya qoymağa haqqı yoxdur. Çünki 24 ildir hakimiyyətdədirlər, 93-cü ilin iyun qiyamından bugünə qədər. Azərbaycanımızın heç bir ciddi problemini həll etməyə qadir olmayıblar. Torpaqlarımız işğal altındadır, iqtisadiyyatımız bərbad vəziyyətdədir, xalqımız çox ağır vəziyyətdə yaşayır. Uzada da bilərəm mən bu ağır vəziyyət haqqında gerçəkləri sadalamağı. Ancaq məsələ kifayət qədər aydındır. Bu qədər müddətdən sonra yenidən hakimiyyətdə olmağa iddia eləməyən onların haqqı yoxdur. Amma namizəd irəli sürəcəklərsə də bunlar öncə öz seçimidir. Bu bizi ilgiləndirmir. Kim irəli sürəcəklərsə həmin şəxs də hakimiyyətin təmsilçisi olaraq demokratik düşərgənin əsas rəqibi olacaq. Demokratik düşərgənin dediniz. Demokratik düşərgə deyəndə siz kimləri nəzər tutursunuz? Yəni Müsavat Partiyasından başqa. Demokratik dəyərləri qəbul edən ilk növbədə də 1918-ci ildə Müsavat Partiyası tərəfindən, Rəsulzadə və onun silahdaşları tərəfindən qurulan Cumhuriyyət dəyərlərinin davam etdirilməsini zəruri sayan qüvvələri sayıram. Və eyni zamanda təbii ki, bura təkcə siyasi partiyalar, qüvvələr deyil, vətəndaş cəmiyyəti bütövlükdə və onun ayrı-ayrı komponentləri də daxildir, qeyri-hökumət təşkilatları, media strukturları və digər strukturlar. İsa bəy, bundan əvvəlki parlament seçkilərində 2015-ci ildə səhv etmirəmsə, ilk dəfə olaraq artıq ənənəyə çevrilmiş namizədlərə pulsuz efir vaxtının verilməsi təcrübəsi dayandırıldı, bu baş vermədi. Və Azərbaycanda televiziya ilə namizədlərin efir vaxtı verilməsi həqiqətən də beynəlxalq ictimai tərəfindən daima təqdirə layiq bir hal kimi təriflənirdi. Siz bu prezident seçkilərindən nə gözləyirsiniz? Sizcə namizədlərə efir vaxtı veriləcəkmi? Doğrudan da bu bir biabırçılıq idi. İlk dəfə idi ki, Azərbaycanın müasir tarixində namizədlərə televiziya efir vaxtı verilməmişdi. Və faktiki olaraq buna Müsavat Partiyasının və bəzi digər siyasi qüvvələrin seçkilərdə iştirak etmək əzmi səbəb oldu. Hakimiyyət bizim 4-5 dəqiqəlik müddətdə televiziya efirində xalqa müraciət edəcəyimizi çox gördü. Bundan narahat oldu və buna imkan vermədi. Bu yol verilməz bir hadisə idi. Və təbii ki, 2018-ci ilin prezident seçkilərində bu biabırçılığın təkrar olunmasına yol vermək olmaz. Biz bu istiqamətdə çalışacağıq. Hesab edirik, ictimaiyyət də buna diqqət yetirməlidir və beynəlxalq təşkilatlar da bu məsələdə diqqətli və öz prinsiplərinə uyğun davranmalıdırlar. İsa bəy, amma eyni zamanda biz digər tərəfdən beynəlxalq ictimaiyyətin rəyinin o qədər də vecəyə alınmamasına şahid olmaqdayıq və bu təmayül getdikcə azalmaq əksinə güclənməkdədir. Yəni, bu istisna olunmur ki, parlament seçkilərinin tətbiq olunan təcrübə elə prezident seçkilərinə də tətbiq oluna bilər. Bu sizin üçün nə demək olacaq, əgər siz prezidentliyə namizəd olarsınızsa, əgər sizin heç televiziya ilə seçicilərə, xalqa müraciət etmək imkanınız olmayacaqsa, bu imkan nədən ibarət olacaq? Mən o fikirdə deyiləm ki, Azərbaycan hakimiyyəti beynəlxalq ictimaiyyətə diqqət yetirmir. Diqqət yetirirlər, sadəcə öz üsullarıyla diqqət yetirirlər. Uzun illər ərzində beynəlxalq birliyin müxtəlif nümayəndələrinə, Avropada bir çox önəmli ictimai siyasi xadimlərə, deputatlara müxtəlif xidmətlər göstərərək onların müsbət rəyinə nail olmağa çalışıblar. Hətta bəzən bu onlara Azərbaycan hakimiyyətindən müəssər olubdur. Və bu bir sübutdur ki, hakimiyyət beynəlxalq ictimaiyyəyə laqeyd deyil. Digər tərəfdən də istər Avropa Birliyi rəhbərliyi ilə Azərbaycan hakimiyyətinin son vaxtlar apardığı danışıqlar bu iki qüvvə arasında, iki mərkəz arasında saziş imzalanması haqqında, istər Avropa Şurasının parlament asambleyasının təmsilçiləri ilə Azərbaycan hakimiyyəti arasında gedən danışıqlar onu göstərir ki, Azərbaycan hakimiyyəti bu təşkilatlarla münasibətlərin saxlanmasında maraqlıdır
və bu təşkilatların əməkdaşlığın davam etdirilməsinin zərurətini dərk edir. Sadəcə olaraq hakimiyyət istəyir ki, həm bu təşkilatların əlaqələri saxlasın, formal olaraq Azərbaycanın güya demokratik dünya birliyinin bir nümayəndəsi olduğunu ortaya qoysun, digər tərəfdən isə ölkə içində istədikləri kimi davransınlar. Amma son hadisələr göstərir ki, beynəlxalq təşkilatlar artıq bu praktikaya son qoymaq niyyətindədirlər və Azərbaycan hakimiyyətinin korrupsiya əməlləri, xüsusən xaricdə ayrı-ayrı deputatları, ayrı-ayrı şəxsləri ələ alaraq rüşvətlərlə, paylarla, küri diplomasiyası ilə və s. ilə onların rəyini dəyişdirmək cəhdləri beynəlxalq təşkilatları yorubdur. Artıq beynəlxalq təşkilatlar bu praktikaya son qoyurlar. Bilirsiniz ki, son vaxtlar Avropanın bir neçə önəmli siyasətçisi tutduqları vəzifələrdən istifa verməli oldular. Məhz Azərbaycan hakimiyyəti və bu kimi rejimlərlə qaranlıq əlaqələrinə görə vəzifələrindən imtina etməyə məcbur oldular. Və artıq Avropada, Amerikada bir çox siyasi mərkəzlər, qüvvələr bu hakimiyyətlə kontaktlara da artıq ehtiyatla yanaşmağa başlayıbdı. Bütün bunlar ona göstərir ki, beynəlxalq rəy, beynəlxalq birliyin, beynəlxalq təşkilatların mövqeyi Azərbaycan hakimiyyəti üçün heç də sıradan kiçik bir məsələ deyil. Və sadəcə olaraq beynəlxalq birlik və beynəlxalq təşkilatlar bu məsələdə prinsipial olmalıdırlar. Biz demirik ki, onlar Azərbaycan xalqının görəcəyi işləri bizim əvəzimizdən görməlidirlər. Sadəcə olaraq beynəlxalq təşkilatlar öz prinsiplərinə, öz proqram sənədlərinə, öz bəyannamələrinə uyğun şəkildə fəaliyyət göstərməlidirlər. O halda Azərbaycan hakimiyyəti də insan haqları və demokratiya mövzularında, o cümlədən seçki məsələlərində daha düzgün davranmaq məcburiyyətində olacaq. Və biz də təbii ki, öz tərəfimizdən bunu tələb edirik və edəcəyik. Seçkilərdə televiziya efirindən istifadə edilməsinin yasaqlanması absurddur, yol verilməzdir və televiziya efirindən istifadə olmadan, televiziya çıxışları və debatlar olmadan keçirilən seçkidən söhbət gedə bilməz. Yəni, sizcə bu sizin imkanlarınızı ciddi təsirləndirəcəkmi? Hər halda biz internet dövründə yaşayırıq. Baxın, sizin də bugün internet vasitəsində Azərbaycan izləyicilərinin sözlərinizi deyə bilirsiniz. Məsələn, bir televiziya, keçmiş televiziya işçisi kimi deyə bilərəm ki, əgər biz sizinlə bunu televiziyana etsəydik, hər dəqiqəyə görə hardasa 600, 700, 800 dollar pul ödəməli olacaqdıq. Amma bu imkanı internet bizə verir və siz bu cür pulsuz öz izləyicilərinizlə əlaqə yarada bilirsiniz. Yəni, çox mu sizi təsirləndirəcək efir vaxtının olmaması və bugün İsa Qəmbərin öz seçicilərə sözünü deməsi üçün imkanları nə qədərdir? Yeni Müsavat qəzeti deyəsən artıq sizinlə deyil, bilirmi? İnternet, yəni 20-ci əsrin sonu və 21-ci əsrin əvvəlinin bir möcüzəsidir. İnternet böyük bir nemətdir, böyük bir dəyərdir. Üstəlik də bu sosial şəbəkələr, müasir kommunikasiya imkanları və təbii ki, bu imkanlar bizə də, prosesin bütün iştirakçılarına da sosial şəbəkələrdə, internetdə öz mövqeyimizi ifadə eləməyə, fikir mübadiləsi aparamağa və s. şərait yaradır. Mən bunu çox yüksək qiymətləndirirəm. Ancaq gerçəklik ondan ibarətdir ki, hələlik televiziyaların imkanları internetin imkanlarından daha üstündür. Azərbaycanda internet heç də bütün əhalini əhatə etməyibdir. Azərbaycanda internetin sürəti dünya standartları səviyyəsində deyil və yeri gəlmişkən onu da qeyd edirəm ki, son həftələr elə bil ki, süni bir şəkildə internetin sürətinin azaldılması, internet imkanlarının məhdudlaşdırılması baş verir ölkəmizdə. Ona görə də televiziya imkanlarıyla bunu müqayisə etmək olmaz. Canlı efir vasitəsilə, ölkə miqyasına yayılan televiziya kanalları vasitəsilə seçki haqqında verilişlər olmalıdır, seçki çıxışları və seçki debatları olmalıdır namizədlərin. Biz də bunu tələb edirik. İsa bəy, mən sualımın son hissəsinə qayıtmaq istəyirəm Yeni Müsavat qəzeti barədə. Belə ki, Yeni Müsavat qəzeti adından da bəlli olduğu kimi yarandığı ilk gündən elə Müsavat partiyasının yanında idi. Amma son zamanlar biz bilirik ki, bu qəzetin təmayülü dəyişib də. 2018 prezident seçkilərində Yeni Müsavat qəzeti, Yeni Müsavatın lideri olan, sabiq lideri olan prezidentliyə namizəd İsa Qəmbərin yanında olacaqmı? Yeni Müsavat partiyası yoxdur Sevinç xanım. Müsavat partiyası. Mən Yeni Müsavat qəzetində... Diqqət.
Rauf Yo, yeni Arifoğlu, müsavat Hüseyin dediniz ve sonra da Berdiyan'ı yeni gördünüz mü? müsavat parçası dediniz. Kaç eden bu Ben onu dikkatli geri olduğunuzu götüreceğim. da Dikkatli olacağım. aydındı. Yeni müsavat parçası Uzun Eller Siz müsavat yeni müsavat parçasına parçası yansıdı. dediniz İsa Bey. Artık sizin menfi tesiriniz altında ev görünür. Yeni Müsavat gazetesi Uzun Eller Ersin'de müsavat parçasına yakın bir medya strukturu oluptu. Ve Cem Akaçık Çergen'in muhalefet çergesinin önemli bir medya strukturu oluptu. Ama ancak hiçbir zaman bu gazet parçanın gazetesi olmuyordu. Parçanın tabirliğinde olmuyordu. Yani o zamanlar da gazet müstakil bir gazet gibi faaliyet gösterirdi. Son yıllarda ise bu gazet ve gazetenin rehberliği muhalefet mevkiinden ve müsavat parçasına yakınlıktan imtina edipti. Ve hazırda parçayla bu gazet arasında hiçbir əlaqə, ilişki, münasibət demək olar ki, yoxdur. Bu Ona sizi görə mayıs edici də İsa Bey. məni istənilən strukturun demokratik düşərgədən aralanması, istər struktur olsun, qüvvə olsun, istər bir şəxs olsun, ayrılması təbii ki, məni məmnun edə bilməz. Amma bunu biz gerçəklik kimi qəbul edirik və yolumuza davam edirik. Çünki bu yoldan nə qədər dönən olsa da, çəkilən olsa da bu yol davam edəcək. İsa Bey, mən biraz iqtisadi məsələlərə toxunmaq istəyirəm. Heç şübhəsiz ki, bir prezidentlə namizəd kimi sizin platformanızda iqtisadiyyat da yəqin ki, mühüm yer tutacaq. 2018 üçün təklif olunan büdcə barədə nə deyə bilərsiniz? Yəni, nominal olaraq o əvvəlkindən böyükdür və bu ölkədə iqtisadi islahatlar gedir anlamına gəlirmi? Təbii ki, seçki yaxınlaşdıqca mən öz platformamın müxtəlif istiqamətlərini və nəticədə bütöv şəkildə platformamı seçicilərə bəyan edəcəm və aydın məsələdir ki, həmin platformada iqtisadi məsələlər, sosial məsələlər çox önəmli yer tutacaq. Çünki bu istənilən ölkədə həddindən artıq önəmlidir. Azərbaycanda isə iqtisadiyyatın çöktüyü və vətəndaşların vəziyyətinin bu qədər ağır olduğu bir şəraitdə həddindən artıq önəmli bir mövzudur. Bugün hələlik məsələyə ümumi münasibət bildirə bilərəm ki, 2018-ci ilin büdcəsi də əvvəlki illərin büdcəsi kimi islahatları hesablanmış və xalqın həyat səviyyəsinin yüksəldilməsinə hesablanmış bir büdcə deyil. Bütün bu büdcələr Əliyev rejimi dönəmində qəbul edilmiş büdcələrin hamısı hakimiyyətin maraqlarına xidmət edibdir. Cəmiyyətin susdurulmasına ayrılan minimal xərcləri nəzərə almasaq, bütövlükdə korrupsiya üçün, mənimsəmək üçün ideal şərait yaratmağı nəzərdə tutan büdcələr olubdur. Və təəssüf ki, növbəti ilin büdcəsi də bundan fərqlənmir. Mən mütəxəssislərin büdcə haqqında açıqlamalarını, yazılarını diqqətlə izləyirəm, müşahidə edirəm və görünən budur ki, yenə də inşaat adı ilə büdcənin talanması, ölkənin sərvətlərinin talanması praktikasını davam etdirmək fikrindədir hakimiyyət. Yəni, gələn ilə investisiya adı ilə bu inşaata, tikintiyə ayrılan pullar səhiyyənin, təhsilin və bir sıra digər mühüm sahələrə ayrılan pullardan da çoxdur. Ona görə də büdcədən biz hər hansı bir dediyim kimi islahata yönəlik və xalqın həyat səviyyəsini yüksəltməyə yönəlik bir müddəa görmürük və Azərbaycanda iqtisadi inkişaf, hakimiyyətin iqtisadi inkişaf konsepsiyası faktiki olaraq yoxdur. Uzun uzadı yüzlərlə səhifədən ibarət sənədlər hazırlasalar da bunlar hamısı tavtologiyadır, söz yığınıdır. Aydın bir şəkildə ölkəni nə cür idarə edəcəklərini, iqtisadiyyatı nə cür inkişaf etdirəcəklərini hakimiyyət uzun illər ərzində ortaya qoymayıbdır və qoymayacaqdır. Bu yaxınlarda Yalnız, demokratik qüvvələrin hakimiyyətə gəlməsi, xalqdan səs alıb, xalqın səsi ilə hakimiyyətə gələn qüvvə olaraq, xalqın maraqlarına uyğun büdcənin tərtib olunması, iqtisadi inkişaf konsepsiyalarının tətbiq olunması, sosial problemlərin həlli ilə bağlı konsepsiyaların təqdim olunması mümkün olacaq və xalqın, ictimaiyyətin nəzarəti altında iqtisadi inkişaf və xalqın həyat səviyyəsinin yüksəldilməsi gerçəkləşdiriləcək.
Bu yaxınlarda bir beynəlxalq hesabatda məlum oldu ki, Azərbaycan iqtisadiyyatının böyük əksəriyyətini, böyük hissəsini, təxminən 67%-ni kölgə iqtisadiyyatı təşkil edir. Yəni, bu, ağla sığmaz bir rəqəmdir. Bu kölgə iqtisadiyyatından sizcə nə etmək olar, nə etmək mümkündür? Onu bizim əsas iqtisadiyyatımıza qatmaq, qaytarmaq, xalqın bu kölgə iqtisadiyyatından mənfəətlənməsini mümkün etmək olarmı? Sizin bu barədə düşüncələriniz nədir? Yoxsa ki, bu sadəcə olaraq hansısa əllərdə olan bir qism adamın əlində olan bir kölgə iqtisadiyyatıdır və onunla bağlı heç nə etmək mümkün deyil. Sizin bu barədə düşüncələriniz nədən ibarət? Nə edilməlidir? Bu ağır bir problemdir, ancaq həlli qeyri-mümkün olan problem deyil. Bu problemi həll etmək mümkündür və bu istiqamətdə bizim bir sıra ideyalarımız artıq cəmiyyətə təqdim olunubdur və bu gizli iqtisadiyyata aid sərvətin ortaya çıxarılması, iqtisadiyyatın inkişafına xidmət edən bir şəkildə legallaşdırılması ilə bağlı müəyyən təkliflərimiz olubdur. Bu məsələ ictimaiyyəti maraqlandırıbdır. Biz bunu irəli sürəndə də ətrafında bunun ciddi diskussiyalar olubdur. Ona görə də indiki mərhələdə də biz bu ideyaları ciddi daxili ekspertizadan keçirəndən sonra cəmiyyətə təqdim etmək fikrindəyik. Aydın məsələdir ki, bu vəziyyətdə qala bilməz. Kölgə iqtisadiyyatı aradan qaldırılmalıdır. İqtisadiyyatda tam şəffaflığa nail olunmalıdır. Cəmiyyətin nəzarətinə, birbaşa nəzarətinə və media vasitəsinə nəzarətinə, parlament vasitəsinə nəzarətinə şərait yaradılmalıdır və mən inanıram ki, iqtisadi azadlıqlar tətbiq ediləndən sonra hazır ki, rüşvətxorluq, korrupsiya, inhisarçılıq, monopolizm aradan qaldırılandan sonra kölgə iqtisadiyyatı da tədricən öz aktuallığını itirəcək və ölkədə azad, şəffaf, cəmiyyətə faydalı və cəmiyyət qarşısında hesabatlı bir iqtisadiyyat həyatın formalaşması tamamilə mümkün olacaq. Bu necə mümkündür Səbə? Yəni, bugün biz artıq bir imperiyaya çevrilmiş bir oliqarxları görürük ki, onlar böyük bir sahədə monopoliyaya malikdirlər, onlar böyüyüblər, onların öz şirkətləri var, korporasiyaları var, onların xaricdə offshore şirkətlərdə hesabları var. Yəni, bu imperiyaları, bu oliqarxları dağıtmaq üçün nə lazımdır və mümkündürmü dağıtmaq və bunun nəticəsi nə olacaq, xalq bundan nə qazanacaq? Burada bir sir yoxdur. Bu oliqarxların bütün əmlakı faktiki olaraq bəllidir. Xalqa da bəllidir, beynəlxalq təşkilatlara da bəllidir. Və son vaxtlar beynəlxalq təşkilatların, beynəlxalq media strukturlarının bu korrupsiya ilə bağlı açıqladığı sənədlər, hesabatlar kifayət qədər bu informasiyaları artırır. Dediyim kimi, burada şəffaflığa nail olunmalıdır. Ölkədəki bunların əmlakı da bəllidir. Bunların xaricdəki investisiyaları da bəllidir və bizə bəlli olmasa da beynəlxalq birliyə bunların beynəlxalq xarici banklardakı hesabları da bəllidir. Təbii ki, bu hesabların hamısı, bu mülkiyyətin hamısı xalqın istifadəsinə verilməlidir. Azərbaycanda iqtisadiyyatın inkişafına xidmət edilməlidir. Amma indi bu nə formada olacaq, hansı şəkildə bu bəlli olan mülkiyyət xalqın nəzarətinə və istifadəsinə keçiriləcək. Bunun müxtəlif yolları var və bu yollar haqqında, dediyim kimi, daxili ekspertiza, daxili diskussiyalar yekunlaşandan sonra daha ətraflı və daha dəqiq bilgi verəcəyik. İsa bəy, bu yaxınlarda Milli Şuranın mitinqində Əli Ərkərimli bu cür kölgə iqtisadiyyatı rəhbərlərinə, bu cür oliqarxlara bir mesaj ismarış verdi ki, sizi hamınızın yeri məhkəmədir, siz layiq olduğunuz yerdə oturacaqsınız, bu sizi gözləyir. Sizin bu qüvvələrə ismarıcınız nədən ibarətdir? Onları nə gözləyir, onları nə etməlidirlər? Bu mövzuda hələ 2012-ci ildə biz İctimai Falata formatında fəaliyyət göstərəndə, əgər xatırlayırsınızsə, bir yol xəritəsi tərtib olunmuşdu və həmin yol xəritəsində həmin o mülkiyyətin, həmin o sərvətlərin, həmin o kölgə iqtisadiyyatının legallaşdırılması istiqamətində bəzi ideyalar var idi. Mən də artıq sizə onu izah etməyə çalışıram ki, həmin o mövzunu biz bir daha müzakirə edib, onun yollarını cəmiyyətə bildirəcəyik. Kölgə iqtisadiyyatının aparıcı şəxslərinə müraciətə qaldıqda isə, yəni mən indi bunu, ancaq heç olmasa bunu onlara deyə bilərəm ki, indiyə qədər etdiklərinizi geri döndərmək mümkün deyil. Etmişsiniz, bu hadisələr olubdur.
Bəli. Amma bundan sonraki fəaliyyətlərinə diqqət etsinlər. Başa düşsünlər ki, hər şeyin bir zamanı var və hər bir əməlin cavab verilməsi məqamı var. Heç olmasa bundan sonraki müddətdə nəzərə alsınlar ki, xalq qarşısında məsuliyyət daşıyırlar və daşıyacaqlar. İsa bəy, siz bu yaxınlardakı bu 3 milyard ifşasına toxundunuz və həqiqətən də biz dünya müxtəlif ölkələrində bununla bağlı adamların mühakimələrin şahidi olmaqdayıq, həbslərin şahidi olmaqdayıq. Elə keçən həftənin sonunda, məsələn, Almaniyanın Bundestagın, Almaniyanın Aşpadakı iki siyasətçisi istifa verdi. Bundan əvvəl, bir neçə həftə əvvəl isə Belçikanın biz iki siyasətçisinin istifasını gördük. Yəni bu istifalar, həbslər, hakimələr və s. Azərbaycanda isə heç nə dəyişmir, heç kəsə toxunulmur, hamımıq kimi yerində oturub. Sizcə, heç olmazsa siyasi arenadakı Azərbaycanın Aşpada axı nümayəndə heyəti var, bu nümayəndə heyətinin konkret rəhbəri var, üzvləri var, heç olmazsa burada bir mənəvi məsuliyyət var, yəni biz kənara qoysaq hətta o rüşvət məsələlərini, müxtəlif ittihamlarını, heç olmazsa bu minimal, bu mənəvi məsuliyyətə görə kimlər getməlidir? Kimlər cəzasını cəzalandırılmalıdır? Mən sizlə razı deyiləm. Yəni, o mənada ki, siz dediniz ki, hakimiyyətdəkilər mıx kimi yerlərində oturublar. Yox, çox narahat oturublar və hər biri də birinci adamdan tutmuş digərlərinə qədər, hər biri də kreslolarının laxladığını açıq aydın hiss edir. Və bu vəziyyətin dəyişməsi labüddür və dəyişəcək. Beynəlxalq şərtlər, regional şərtlər və ölkə daxili proseslər bunu bir mənalı şəkildə nəinki zərur edir, hətta labüd edir. Amma mən cəza haqqında danışmaq istəmirəm. Çünki mən prezidentliyə namizədəm, mən məhkəmə deyiləm. Bu hakimiyyətin, bu şəxslərin cəzasını məhkəmələr verə bilər, yaxud da xalq verə bilər, onu da zaman göstərəcək. Mənimsə məqsədim kimisə cəzalandırmaq deyil. Mənim məqsədim Azərbaycanda hakimiyyətin konstitusiyada deyildiyi kimi xalqa aid olmasını gerçəkləşdirməkdir. Xalqın öz hakimiyyət hüququnu gerçəkləşdirməsidir. Xalqın seçdiyi qüvvələrin hakimiyyətdə olmasını təmin etməkdir. Bu milli iradə ortaya çıxandan sonra sizin dediyiniz bütün suallar asanlıqla zaman-zaman həll olunub gedəcək. İsa bəy, mən də cəza deyiləndə onu nəzərdə tuturam ki, yəni siyasi arenada mən cəzanı dırnaq arası nəzərdə tuturam. Yəni, məsələn, əgər bu Azərbaycanla Aşp arasında bu cür böhran yaşamaqdadırsə və Azərbaycanın bu təşkilatdan ümumən kənarlaşdırılması məsələsi gündəmdədirsə, bizim bu nümayəndə heyətimizdə bu insanların hələ də orada Azərbaycanı təmsil etmək haqqı varmı? Yəni, bu səfirlər geri çağırılmalıdırmı ki, onlar korrupsiyada adları hallandırılır? Onların konkret siyasətçilərə rüşvət vermə aksiyalarında iştirakı dilə gətirilir. Yəni, bu baxımdan heç olmasa administrasiyanı təmsil edən, Azərbaycan parlamentini təmsil edən bu nümayəndə heyətində siz hansı dəyişiklikləri görmək istəyirsiniz? Şanım, indiki hakimiyyət bu adamlar dəyişəcəksə, onlar kimi birini ora göndərəcək. Ona görə də onların indiki hakimiyyət tərəfindən dəyişdirilməsi önəmli deyil, aktual deyil. Yəni, çünki şəxslər dəyişsə də bu rejimin siyasəti dəyişmir. Ona görə də fundamental sürətdə dəyişən bir şey olmayacaq. Hakimiyyət köklü sürətdə dəyişəndən sonra, xalqın iradəsi ilə demokratik qüvvələr hakimiyyətə gəldikdən sonra isə müxtəlif vəzifəli şəxslər də dəyişəcək, aparılan siyasət də dəyişəcək və yeni hakimiyyətin xalqın iradəsinin təmsilçisi kimi çıxış etməsi ilə o mühit təmizlənəcək, yeni gənc kadrlar, savadlı peşəkar kadrlar təyin olunacaqlar önəmli vəzifələrə, o cümlədən səfir və digər istiqamətlərdəki vəzifələrə və o yeni siyasətdə o yeni şəxslərlə ortaya çıxacaq və öz gücünü, öz üstünlüyünü göstərəcək. Bu kadrlar kimlərdir, İsa bəy? Yəni, bu müsavatda bağlı, müsavatla aidiyyatı olan kadrlardırmı? Yoxsa, ümumiyyətlə, sizin kadr siyasətiniz nə ilə fərqlənəcək? Məsələn, Azərbaycandan azından 3.000-3.500 tələbə xarici ölkələrdə təhsil alıb. Lakin biz onlardan heç birini bugün vəzifədə, nazir kreslosunda, həlledici pozisiyalarda, postlarda görmürük. Yəni, sizcə ədalətli kadr siyasəti necə olmalıdır? Və siz kimləri öz komandanızda görmək istəyirsiniz?
Sualların, siz dediğiniz sualların cevapları çok sadedir, aydındır. Yani çetin suallar değil ve çetin cevap da yoktu burada. Aydın meseledir ki, Müsavat Partiyasında yüzlerle, minlerle çok değerli insanlar var. Müxtəlif sahələrin peşekarları var. Onların arasında yaşlılar da var, orta yaşlılar da var, gençler de var. Ve tabii ki onlar ciddi bir şekilde prosesə cəlb olunacaklar. Eyni zamanda diğer siyasi güvelerin terkibinde de bizim için önemli hesab ettiğimiz, bacarıqlı, layık hesab ettiğimiz kadrlar az değil, xeyli var. Ve eyni zamanda hiçbir partiyanın üzvü olmayan da mütəxəssislər var ki, onlar da prosesə cəlb olunacak. Ve sizin hatırlattığınız gençler de bizim esas ehtiyat kuvvemizdir. Bizim esas etimat gösterdiğimiz, inandığımız kuvvelerdir. Onlardan geniş şekilde istifade olunacak bütün bu istiqamətlerde. Gençlerin hakimiyete getirilmesi, en önemli məsul vəzifələrdə yerleştirilmesi gerçekleştirilecek. Ancak mənim sizə demək istediğim budur ki, bugün məsələ ayrı-ayrı namizədlərin sizin verdiğiniz suallar tipli suallara verdiği cevapları da değil. Bugünün sualı cemiyetin seçki mövzusuna yöneldilmesidir. Bugünün sualı ülkede seçki qanunvericiliyinin ve seçki praktikasının değiştirilmesidir. Bugünün sualı beynəlxalq birliğin seçki meselesine növbəti bir seçki turizmi kimi yox, daha bir ülkenin demokratikleşmesi istiqamətinə önemli bir fırsat kimi bakmasıdır. Beynəlxalq təşkilatların öz prinsiplerine uygun siyaset yürütmesidir. Bugünün məsələsi hakimiyyətin bütün bu məsələlərlə bağlı düzgün addımlar atmağa sövq edilməsidir. Mənim çağırışlarım, mənim səylərim, Müsavat Partiyasının əsas yaxın dövr üçün hədəfləri məhz bu istiqamətdədir. İsa bəy, mən təşəkkür edirəm sizin cavabınıza görə, amma eyni zamanda davam etdirmək istəyirəm kadr siyasəti məsələsini. Ona görə ki, 92-93-cü illərdə Müsavat Partiyası və siz özünüz də parlament spikeri olmuşsunuz, yəni hakimiyyətdə olmaq təcrübəniz var. Və bu mərhələdə adamların şikayətləndiyi, ən çox şikayətləndiyi məsələlərdən biri də məhz kadr siyasətidir. Yəni səriştəsiz, peşəkar olmayan, təcrübəsi olmayan kadrların hakimiyyətə gəlməsi, yüksək postlar tutması. Əgər istəsəz mən hansısa adlar da sadalaya bilərdim, amma yəqin ki sizin özünüz də bu iradları eşitmişsiniz. Yəni bunun təkrar olunmaması üçün sizcə həmin müddətdən, həmin dövrdən sizin götürdüyünüz ibrət dərsi nədən ibarətdir? Yenidən siz hakimiyyətə gələrsinizsə nəyi fərqli edərsiniz? Yoxsa hesab edirsiniz ki ibrət dərsi götürüləcək bir dərs yoxdur həmin dövrdən? Ritorik suallar verirsiniz Sevinç xanım. Aydın məsələdir ki hər bir təcrübə çıxarılası dərslərlə zəngindir. Və bizim də üstünlüklərimizdən biri də odur ki biz sadece muhalifet değil, biz hakimiyyatta olmuş kuvveyik, hakimiyyat təcrübəsinə sahiblenmiş kuvveyik. Aydın məsələdir ki, biz o dövrdeki çətinlikleri, o dövrdeki bırakılmış səhvləri de hamdan yaxşı bilirik ve onları tekrar etmək niyetinde değilik. Hansı dərslər o? Dövr də başqadır, dövr də başqadır. Yəni indi 92-ci il deyil, vəziyyət xeyli dəyişib və bu dəyişən vəziyyətin müsbət tərəfləri də var. Kadr baxımından mənfi tərəfləri də var. Ancaq mən sizə bircə sözü mütləq demək istəyirəm. 92-ci ildə Elçibəy hakimiyyətindəki ən səriştəsiz kadrları indi Əliyev rejimindəki ən səriştəli kadrlarına müqayisə etməyə də mən hazıram. Adları qarşılaşdırın, şəxsləri qarşılaşdırın və həmin şəxslərdən, o dövrdə ki olan vəzifədə olan şəxslərdən salamat qalanları ilə indiki müvafiq vəzifədə olan şəxsləri bir dəfə debata çağırın, onları ölkənin problemlərlə bağlı diskusiya dəvət edin. Onda görünəcək ki, Elçibəy hakimiyyətinin təmsilçiləri səriştəsiz idilər, yoxsa Əliyev rejiminin nümayəndələri səriştəsiz idilər. Mən əlbəttə ki, söhbət plankadan gedir, plankanın nə dərəcədə yüksək götürülməsindən gedir və bugünkü nazirlərlə, bugünkü kabinetlə rəqabət aparmaq o qədər də çətin deyil, sizin dediyiniz kimi həmin o kadrların zəif olması illərlə 19 il, 21 il, 23 il baş nazir, onun nazirlərin müavinləri və nazirlərin eyni kresloda oturması, yəni dediyim kimi bütün bunlarla rəqabət aparmaq çətin deyil. Ümumiyyətlə bir nəfər də olsun qadın yoxdur bu hökumətdə. Hamısı bir kişi bazarını xatırladır. Elə bilir ki qadınlar yoxdur bu cəmiyyətdə, bu ölkədə. Yəni dediyim kimi bu administrasiyayla rəqabət aparmaq o qədər də çətin deyil. Amma söhbət plankadan gedir, biz demokratik Azərbaycan istəyiriksə, biz təmsilçi Azərbaycan istəyiriksə və siz həqiqətən də artıq hakimiyyətdə olmuş bir siyasi qüvvəsi. Ona görə mən sizdən həmin o etiraz etmişsiniz, o ibrət dərsini öyrənmək istəyirəm. Siz özünüz üçün nəyi ibrət dərsi hesab edirsiniz? Ki onu təkrar etməyəsiniz, yenidən hakimiyyətə gəlsəz.
fəaliyyətdə olan siyasətçilər ibrət dərslərini götürürlər və onları təkrar etmirlər, o səhvləri təkrar etmirlər. Amma fəaliyyətdə olan siyasətçinin o səhvlər haqqında suallara geniş cavab vermək kimi də bir öhdəliyi yoxdur. Biz o səhvlərdən nəticə çıxardırıq. Amma başa düşürsünüz mü, Seyir Xan? Mənim sizə demək istədiyim odur ki, bir qədər əvvəl çox düzgün müqayisə etdiniz. Dediniz ki, söhbət yüksək hədəflərdən, ülvi hədəflərdən gedir və indiki hakimiyyətlə müqayisə eləmək olmaz. Tamamilə haqlısınız. Ancaq məsələ orasındadır ki, siz də, başqa jurnalistlər də bu mövzularda danışanda Elçibəy hakimiyyətinin səriştəsizliyindən danışırsınız. İndiki hakimiyyət qalır qıraqda və bu fikir yavaş-yavaş stereotipləşir ki, Elçibəy hakimiyyəti səriştəsiz olubdur, Elçibəy hakimiyyəti bacarsız olubdur və artıq o dövrdən xəbər olmayan gənclik də yavaş-yavaş bu mövqeyə köklənir ki, əşi, bunlar elə həmişə səriştəsiz olublar, bacarsız olublar və s. və s. Və indi bu məsələnin bir tərəfi. Məsələnin ikinci bir tərəfi odur ki, deyirsiniz ki, indiki hakimiyyətlə, indiki başnazirlə, nazirlə, dövlət başlığı müqayisə eləməyək. Ancaq hakimiyyətdə olanlar bunlardırlar. Yeni hakimiyyət bu hakimiyyəti dəyişməlidir. Bu hakimiyyətdən yaxşı olmalıdır birinci növbədə. Və yeni hakimiyyət Elçibəy hakimiyyətindən daha yüksək səviyyəli olacaqsa, daha peşəkar, daha sərsdəli olacaqsa, əla. Elə təbii ki, bizim Azərbaycan xalqı ən yaxşı hakimiyyətə layiq bir xalqdır və biz də Müsavat Partiyası olaraq bunu gerçəkləşdirmək iddiasındayıq. Və əmin ola bilərsiniz ki, biz 92-93-cü illərin üstün cəhətlərini də əla bilirik, o dövrün səhvlərini də əla bilirik, indiki hakimiyyətin cinayətlərini də əla bilirik və cəmiyyətimizin potensialına da bələdik və yenə də təkrar edirəm ki, hesab edirik ki, bu cəmiyyət yaxşı hakimiyyətə, keyfiyyətli, peşəkar hakimiyyətə layiq bir cəmiyyətdir və biz bunu təmin edəcəyik. İsa bəy, mən test üsulu barədə soruşmaq istəyirəm. Mərhum Elçi bəyin ən böyük siyasi miraslarından biri. Hər şey mən bilirəm ki, həmin dövrdə də jurnalist olmuş bir adam ki, mən xatırlıram ki, o zaman bu test üsuluna keçid eyni zamanda müvəqqəti bir addım kimi dəyərləndirilirdi və biz bunun keçid bir mərhələsi olduğunu düşünürdük. Onun da tam getməsi və daha mükəmməl bir sistemə keçidin baş verməsini gözləyirdik. Lakin bugün artıq test üsulu üsulundan biz artıq görürük ki, məqsədyönlü şəkildə test üsulundan uzaqlaşmaq, ondan kənara çıxmaq səyləri baş verməkdədir və bugün sabah bu ümumiyyətlə legallaşa bilər, qanunlaşdırıla bilər. Ona görə ki, ümumiyyətlə test prosesində hər hansı bir istər şifahi, istər yazılı bir müsahibənin mi yaxud inşaat testinin əlavə olması artıq test üsulu olmayacaq. Artıq bu obyektiv bir imtihan üsulu olmayacaq. Mən sizin həmin vaxt siyasətdə hakimiyyətdə olmuş bir şəxs kimi fikirlərinizi eşitmək istəyirəm. O zaman sizin test üsulundan gözləntiləriniz nə idi və bugün test üsulu olmazsa siz hansı hisslərini keçirəcəksiniz? Tamamilə haqlısınız. O zaman biz qəbul imtihanlarının test üsulu ilə keçirilməsini müvəqqəti bir mərhələ kimi qiymətləndirirdik. Çünki bununla biz bir nöqtə zərbəsi vurmuşduq. Təhsildəki biabırçılıqlara, rüşvətxorluğa və s. Və hədəfə də nail olduq. Test üsulu tətbiq ediləndən sonra bütün təhsil sistemi silkələndi və təhsil sistemində yenilənmə başladı. Yəni, şagirdlər, məzunlar başa düşdülər ki, məktəbdə yaxşı oxusalar, məsuliyyətdə oxusalar, çalışsalar, ali məktəblərə rüşvətsiz, tanışlıq olmadan qəbul olunmaq imkanı əldə edəcəklər. Orta məktəb müəllimləri başa düşdülər ki, onların əməyinin konkret nəticəsi olacaq. Məktəblərin, ayrı-ayrı müəllimlərin gücü, üstünlüyü onların ali məktəbə qəbul olunmuş tələbələrinin sayı ilə, faizi ilə müəyyənləşəcək. Ali məktəblərdə müəllim heyəti artıq pulla, tanışlıqla qəbul edilib, gözü kölgəli şəkildə universitet, institut auditoriyalarında oturan tələbələrlə deyil, öz gücü ilə, öz biliyi ilə universitetlərə, ali məktəblərə qəbul olunmuş gənclərlə qarşılaşacaq və onların qarşısında daha məsuliyyətli, daha yaxşı hazırlanmış vəziyyətdə çıxmaq zorundadırlar. Yəni, bütünlükdə sistem silkələnmişdi və sistemin islahatlara hazırlanması istiqamətində çox önəmli bir addım atılmışdı. Bunun bir neçə il sonra növbəti bir addımı o ola bilərdi ki, mənə də gəlir, o var da müzakirələr var idi hakimiyyət dairələrində. Müəyyən mərhələdən sonra ali məktəb məzunlarının sərbəst şəkildə, imtihansız, uzaqbaşı bir müsahibə ilə ali məktəblərə qəbul olunması
ehtimal haqqında danışırdıq. Bu bütün bir islahat proqramı idi. Orada ali məktəblərin demokratikləşməsi, rektorların kollektiv tərəfindən seçilməsi, Avropa universitetlərində olduğu kimi tələbələrin özlərinə müəllim seçə bilməsi, öyrənəcəkləri kursların müəyyənləşdirilməsi və s. məsələlər nəzərdə tutulmuşdu. Amma hakimiyyətin dəyişməsi qiyam nəticəsində elə bir vəziyyət yaratdı ki, bütün bu islahatlar əvvəlcən dayandırıldı, sonra isə aradan qaldırıldı. Ali məktəblərdə, təhsil sistemində vəziyyət daha da mültəcə bir hala gətirildi. Test üsulu isə elə bil ki, bir tamamilə fərqli bir element kimi bu mənasız təhsil sisteminin içində saxlanıldı. Bu, müsbət hadisədir öz-özlüyündə, çünki bugünə qədər də yaxşı oxuyan, çalışan, məsuliyyətli yanaşan gənclərin ali məktəblərə öz gücünə qəbul olma imkanları qalır. Ancaq bu, bunun yeganə müsbət tərəfidir. Bütövlükdə təhsilin inkişaf etdirilməsi, islahatların davam etdirilməsinə yetərli deyil bu. Ona görə də biz indiki hakimiyyət tərəfindən test üsulunun ləğv edilməsinin əleyhinəyik. İndiki mərhələdə test üsulunun qalmasının tərəfdarıyıq, heç olmasa bu gənclərin bu imkanı saxlanılsın. Ancaq gələcəkdə demokratik hakimiyyət tərəfindən, bizim tərəfimizdən bütün sahələrdə olduğu kimi təhsildə də dəyişikliklər, islahatlar davam etdiriləcək və beynəlxalq standartlara uyğun bir təhsil sisteminin formalaşması üçün gərəkən addımlar atılacaq. İsa bəy, çox sağ olun, minnətdarım, təşəkkür edirəm sizə və qarşıdan gələn eyni zamanda seçki kampaniyasına sizə uğurlar arzularım və biz hələ bilmirik ki, namizədlərə doğrudan da veriləcəkmi efir vaxtı, yoxsa bu imkan da onlar, bu imkanı da onlara çox görəcəklər, bu imkan olmayacaq. Amma öz tərəfimdən mən deyə bilərəm ki, mən mütləq bu prezident seçkilərində namizədlər arasında debatları görmək istəyirəm və yalnız passiv olaraq görmək yox, onların reallaşması üçün də konkret addımlar atacağım və bu baxımdan sizi də bir prezidentliyə namizəd kimi bu debatlarda görmək istərdim. Gənc xanım, təşəkkür edirəm. Bugünkü imkana görə də, niyyətinizə görə də əminəm ki, bunu edəcəksiniz. Mən də məmnuniyyətlə sizin bütün proqramlarda iştirak eləməyə hazıram.